Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Baş Narkotiklərlə Mübarizə İdarəsi rəsmi sosial şəbəkə hesabları yaradıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, sosial şəbəkə istifadəçiləri artıq Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin gündəlik fəaliyyətinin nəticələrini ilk mənbədən əldə edə, o cümlədən ictimai əhəmiyyətli maarifləndirici məlumatlarla tanış ola biləcəklər. Əksər hallarda sosial şəbəkələrdə paylaşılan qeyri-obyektiv, heç bir əsası olmayan, bəzi hallarda cəmiyyətdə çaşqınlıq yaratmaq məqsədi güdən informasiyaların mənfi təsirlərini nəzərə alsaq, hər bir şəxs üçün məlumatların əlçatanlığını və operativliyini təmin etmək bu baxımdan olduqca əhəmiyyətlidir. Səhifələrdə narkomaniyanın cəmiyyətə və insan sağlamlığına ziyanı, fəsadları və sağlam həyat tərzinin təbliğinin vacibliyi, həmçinin daxili işlər orqanları tərəfindən bu bəlaya qarşı ciddi və qətiyyətli mübarizə aparılması barədə xəbərlərin operativ və obyektiv yayımının təşkili diqqətdə saxlanılır. Vətəndaşlar linklər vasitəsilə həmin səhifələrə daxil ola və abunə yazılmaqla məlumatları əldə edə biləcəklər. Bir daha sosial şəbəkə istifadəçilərini anti-narkotik təbliğatı işində polis əməkdaşları ilə həmrəy olmağa çağırır, narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər barədə məlumatları olduğu təqdirdə dərhal bizə bildirmələrini xahiş edirik. Həmin şəxslərin anonimliyi qorunacaqdır, deyə məlumatda bildirilir. 2020-ci il dekabr ayında və 2021-ci ilin iyun ayında elan olunmuş sərəncamlarla verilmiş medallar artıq hazırlanır və onların aidiyyatı üzrə təqdim olunması prosesinə başlanılıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, bu günədək Azərbaycan ordusu üzrə 160 min medaldan yalnız 13.300 medal aidiyyatı üzrə təqdim olunub. Təltif olunanların sayının çox olması səbəbindən medalların hazırlanma prosesi müəyyən vaxt aparacaq deyə məlumatda vurğulanıb. Azərbaycan Milli Elmlər Akademiyasının Yüksək Texnologiyalar Parkında biznes inkubasiya proqramı çərçivəsində erkən inkişaf mərhələsində olan startapların dəstəklənməsi məqsədi ilə inkubator rezidentliyə seçim müsabiqəsi keçirilib. Akademiyanın Yüksək Texnologiyalar Parkının əməkdaşı Aysel Qədirovanın sözlərinə görə layihənin keçirilməsində əsas məqsədimiz ideya mərhələsindəki startapları prototip hazırlanması mərhələsinə gətirib çıxarmaq, daha sonra bu biznesin bazarda investor tapmasına dəstək göstərməkdir. Bu müsabiqə çərçivəsində ümumilikdə 21 layihə təqdim edilib. Layihə rəhbəri Nadir Babaxanovun Göz N1 pilotsuz uçan aparatı layihəsi müsabiqənin qalibi olub. Onun sözlərinə görə layihənin adının Göz N1 olmasına səbəb dronun kamerasının insan gözünə oxşaması ilə bağlıdır. N1 isə onun kamerasının yüksək peşəkarlıqla çəkim apara bildiyini göstərir. Dronun prototipi artıq hazırlanma mərhələsindədir. Yeni yaradılacaq puallar digərlərindən bir sıra üstünlükləri ilə seçiləcək. Layihə rəhbərinin dediyinə görə, yeni dronlar Azərbaycanda daha əvvəl istehsal olunmuyub. Əksər puallar hava şəraitindən asılı olaraq yağışda və küləkdə uça bilmir. Bunun səbəbi isə ölçüsü və çəkisinə görə dəyişir. Bu dron isə istənilən hava şəraitində və istənilən məkanda uçuş aparmaq gücünə malikdir, deyə layihə rəhbəri bildirib. Göz N1-in ümumi çəkisi 2,5 kg təşkil edir. Drondan hərbi sənayedə kəşfiyyat və kamikadze məqsədi ilə istifadə etmək, düşmənin yerləşdiyi artilleriya və ya bölüklərin dəqiq koordinatlarını tapmaq, eyni zamanda yanğınların söndürülməsi üçün də istifadə edilə bilər. Göz N1 layihəsinin maliyyə büdcəsi yerli və xarici investorların hesabına formalaşacaq. Azərbaycanda istehsal olunacaq pilotsuz uçuş aparatlarının əlavə detallarının isə Türkiyədən gətirilməsi planlaşdırılır. Rusiyanın Kamçatka Hava Yolları şirkətinə məxsus AN-26 sərnişin təyyarəsinin qəzaya uğradığı yerdən ilk video görüntülər yayılıb. Kamçatkanın Palana qəsəbəsindən havaya qalxan təyyarə aeroportdan bir az aralıda təpəliyə çırpılıb. Diyarın qubernatoru Vladimir Saladov bildirib ki, AN-26-nın əsas hissəsi suyun altında qalıb. Dalğıcılar hadisə yerinə göndəriləcək deyə o əlavə edib. Qeyd edək ki, iyulun 6-sında Kamçatkada AN-26 sərnişin təyyarəsi qəzaya uğrayıb. Nəticədə 22 sərnişin və 6 ekipaj üzvü ölüb. Təyyarənin qırıntıları aşkarlanıb, lakin ölənlərin meyidləri hələ ki tapılmayıb. Qəzanın səbəbləri araşdırılır.
Rusiyadan Azərbaycana Sputnik V koronavirus vaksininin artıq 200 min dozası gətirilib. Bunu Səhiyyə Nazirinin birinci müavini, Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev deyib. O bildirib ki, ilk partiya 200 min dozadan ibarətdir. Nazir müavini əlavə edib ki, iki ölkə arasında münasibətlər dərin köklərə malikdir. Gəncədə narkotik satan şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində satış məqsədi ilə narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini Ruslan Quliyev yaxalanıb. Onun üzərindən 7,68 gram, yaşadığı evdən isə 9 gram heroin aşkar edilərək götürülüb. Keçirilən digər əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, əvvəllər dəfələrlə məhkum olmuş Ruslan Quliyev fiziki məhdudiyyətli olmasından istifadə edərək qanunsuz olaraq narkotik maddə əldə edib şəhər ərazisində satışını təşkil edib. Saxlanılan Quliyevin üzərindən 7,20, yaşadığı evdən isə 17,24 gram heroin aşkar edilərək götürülüb. Faktla bağlı cinayət başlanılıb və araşdırmalar davam etdirilir. Şagirdlərin geyim formalarının təsvirlərini müəyyən edən layihə təsdiq üçün Nazirlər Kabinetinə təqdim edilib. Bu barədə Təhsil Nazirliyindən bildirilib. Qeyd edilib ki, hazırlıq mərhələsində geyim təsvirləri ictimaiyyətin, eyni zamanda geyim üzrə mütəxəssislərin və geyim istehsalı ilə məşğul olan müəssisələrin müzakirəsinə çıxarılıb, onların rəy və təklifləri nəzərə alınıb. Xatırladaq ki, 2020-2021-ci tədris ili üzrə şagirdlərin geyim formalarının təsvirlərini müəyyən edən layihəyə dair ictimai rəy öyrənilib. Layihəyə görə qızlar üçün yay geyim forması qısa qol köynək və ətəkdən, qış geyim forması isə uzun qol köynək, ətək və önü zəncirbəndlə bağlanan cibli jaketdən ibarət olacaq. Oğlanlar üçün yay fəslində tətbiq edilən geyim forması qısa qol köynək və şalvardan, qış geyim forması isə uzun qol köynək, şalvar və önü zəncirbəndlə bağlanan cibli jaketdən ibarət olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 7-sində Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu, yağmursuz olacaq. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeronda gecə 20-23, gündüz 26-30 dərəcə isti, Bakıda gecə 21-23, gündüz 28-30 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində arabir güclənən şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 22-23, cənub çimərliklərində isə 23-24 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə arabir yağış yağacağı, leysan xarakterli olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı və dolu düşəcəyi ehtimalı var. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 19-24 dərəcə isti təşkil edəcək. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.